Beni izleyen herkese Allah'ın salamı olsun. Gününüz aydın olsun güzel hanımlar. Bugün çok maraqlı bir səhər yemeği hazırlayacağım. Tavaya azacık duru yağ tökürəm ve odun üzerine koyuram. Saçak pendiri bu şekilde hörmüşəm. Hörmüşəm yarısına kadar. Baxın, saçak pendiri hörmüşəm. Ve bunu götürüp yağın içerisine koyuram. İçerisine koyuram. Pendiri yağın içerisine koyduktan sonra belə vəziyyətdə əridi. Qaynadı. Doğradığım sosisləri, sosiskaları tökürəm bunun içerisine. Sosiskalar düzdükdən sonra bir dənə yumurtanı qırıb eynəlcə qoyuram bunun üzərinə, sosiskanın üzərinə. Yumurtanı qırıram və ehmalca qoyuram bu sosiskanın üzərinə. Yumurtanı belə şəkildə qarışmaq lazımdır ki, bişsin. Baxın. Tavanın qapağını örtmək də olar ki, elə vəziyyətdə də bişirmək olar, ancaq belə daha yaxşı olur. Qalan sosisləri də düzürəm üzərinə. Qalan sosiskaları da düzdüm üzərinə. Duz vurmuram yumurtaya, çünki pendir də duzludur. Sosiska da duzlu olduğu üçün vurmuram. Artıq görürsünüz, maraqlı səhər yeməyimiz hazırdır. Görüntüsünün biraz güzel görünmesi için üzerine pul biberi de səpə bilərik. Sonda maraqlı, güzel, lezzetli səhər yeməyimiz hazırdır. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olub, videolarımı izləyib, bəyənib, yorum yazmağı unutmayın.